Dostlar, salam. Bu günlər mən Zaqatala rayonundayam. Zaqatala rayonunu gəzərkən Heydər Əliyev prospektində maraqlı bir heykəllə qarşılaşdım. O heykəli sizinlə təqdim etmək istəyirəm. Təəccüblü görünə bilər, amma Zaqatala rayonunun mərkəzində Heydər Əliyev prospektində Məmməd Əmin Rəsulzadənin heykəli var. Oturaq vəziyyətdə bir heykəlin uzaldıblar. Neçənci ildə qurulduğunu bilmirəm, amma mənim üçün maraqlı gəldi. Çünki başqa rayonlarda mən heç qarşılaşmamışam Məmməd Əmin Rəsulzadənin heykəli ilə. Bu müsbət bir addımdır. Nə yaxşı ki var, nə yaxşı ki hələ də götürməyiblər. Məmməd Əmin Rəsulzadəyə hörməti hələ də saxlayıblar. Amma çox təəssüf ki, mərfi məqamlarla qarşılaşdım burada. Çünki Məmməd Əmin Rəsulzadənin adı yazılan lövhəcik buradan götürülüb, qırılıb. Hətta birinci tanıya bilmədim, çünki lövhə yazılmadı, neçənci ildə vurdu. Götürülüb buradan, yoxdur. Yaxda ki, heykəl çox baxımsız qalıb, burada çatlar var. Lift restorasiya ehtiyacı var heykəlin. Kəş ki, bu heykəli restorasiyalasalar, həm də qarşıdan cümiyyətimizin 101-ci ili tamam olur. 28 may gəlir. 28 may münasibəti ilə üstü 28 may münasibəti ilə heykəli yenidən restorasiya etmək olar. Yenidən sərgiyə salmaq olar. Sərgiyə salınsa xoş olaram. Həm də gəl çəkərəm. İcra hakimiyyətinə buradan müraciət edirəm ki heykələ baxım göstərilsin. 101-ci ilə əlaqədar xoş olar bizim üçün. Həm də Məmməd Əmin Rəsulzadə cümiyyətin yaradıcılarındandır, banilərindəndir. O tək başına və o bir qrup insanla cümiyyətin əsasını qoyub və belə saygısızlıq etmək olmaz heykəlinə müsabəqəyə salmaq lazımdır. Okey?